getirmək istəyir. Yəni günlərlə atsız qalırdıq. Elə gün olur ki, 3 günlərlə, 4 günlərlə yatmırdıq. O qədər Allah bizə yəni güc-qüvvət vermiş ki, bu işin öhdəsindən gələ bildik və anlaşıq şəkildə min şükür Allaha ki, torpaqlarımızı işğaldan azad etdik. Mən özüm 24 gün döyüşlərdə olmuşam. Sentyabrın 28-dən oktyabr ayının 20-sinə qədər bu 4 rayonun işğaldan azad olunması üçün kəndlərində iştirak etmişəm. Ən ağır döyüşlərimiz, yəni bizim üzərimizə düşən ən ağır döyüşlər Qubaldı rayonunda olub. General Mayor Mais Bayaqdorovun rəhbərliyi altında və Allah rəhmət eləsin, Polkovnik Şükür Həmidovun rəhbərliyi ilə. Biz komandirimiz İqbal Bayramov şəhid olundan sonra yenidən bizə bir mayor təqdim olundu ki, tabor komandirinizdə Məmmədov Xəyal Şəki şəhərindən, o da şəhid oldu, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ayın 17-si idi oktyabrın. Mais Bayaqdorov idi general mayor, Polkovnik Şükür Həmidov və şəhidimiz Məmmədov Xəyal. Onlar, yəni zabitlər üçü və 25 nəfər biz şəxsiyyət. Gəldik Qubaldı rayonuna daxil olduq 17-ci axşam. Bizə komandayana o verilmiş ki, 3 zirvə var orada, o 3 zirvəni siz götürməlisiniz, 25 nəfər. 17-sindən 20-sinə qədər orada biz 3 gün sədlərin yarılması üçün artilleriya döyüşü getdik. Yəni qabaqda olan mina atan bölmələri əlbəyaxa döyüşünə almaq biraz qeyri-mümkün idi, artilleriya döyüşlərini gözlədik. 3 gündən sonra oktyabrın 20-si səhər saatlarında o səd yarıldı və biz keçdik. Orada olan təxribatçıları məhv etdik və bizə verilən tapşırığı icra etmək üçün o zirvələrə yaxınlaşdıq. Haradasa gün orta saat 1-2 iradələri olardı. Artıq birinci posta yaxınlaşdıq və Allah ruhun şad eləsin. Şükür həm də orada bizə bir söz dedi ki, dedi, yəni burada siz üçün oyun oyuncaq deyil, bura döyüş yeridir. Çox diqqətli olmalısınız, təmkinli olmalısınız. Yəni bir komandir kimi tapşırıqlarını verdi ki, çünki rəhbər heyəti onlar idilər. Biz birinci posta daxil olduq. Bilmirdi orada yəni nə var, nə yox, nə ilə qarşılaşacağımızı bilmirdi. Düşmən, mənfur düşmən orada bizə sürprizlər hazırlamışdı həddindən artıq. Birinci postu ələ keçirtdi, keçdi, ikinci postu götürdü. Yəni axşama qədər bizə vaxt verilmişdi. Haradasa yarım saat 40 dəqiqə ərzində ikinci postu da götürdük. Üçüncü postdan yəni xəbərimiz yox idi. Artıq onlar bilirdilər biz gəlmişik. Bilirdilər, yəni az da olsa, çox da olsa bizim qarşımızda yəni dayana bilməyəcəklər. Düzdür, düşmən də çox güclü düşmən idi, amma Azərbaycan ordusunun qabağında diz çökməyə məcbur oldu bizim o qəhrəman oğullarımızın sayəsində. Üçüncü posta yaxınlaşanda artıq dediyim kimi yarım saat 40 dəqiqə keçmişdi. Biz posta Məmmədov Xəyal şəhidimiz, mənim baş əsgərim Vadi Çaxırıdan Seyfəddin və mən üçümüz bir tərəfdən keçdik. O yerdə qalan 22 nəfər də bir tərəfdən keçdilər ki, iki tərəfli girək, bir-birimizə xəbər ötürək. Biz üçümüz ora çıxanda artıq bizi minamyotu atəşinə tutdular, birinci bizi görmüşlər. Sol və sağ cinah tərəfdən snayper atəşi bizi qoymurdu posta girmək üçün.